Bismillahirrahmanirrahim. Sallallahu alayhi Muhammedin və alihi təhirin. Assalamu alaykum və rahmetullah və bərəkətu. 9-cu paqlaycı necəsətin özün aradan getməsi idi. O oxuduğumuz məsələl ayrı idi. Orda danışırdı ki, insanın bədəninin içərisi, daxili daxili necəsətdən nəcisətlənərsə necə olar? Yə o daxili necisdən nəcisətlənir, yoxsa yox ondan danışırdıq. Amma burada başqa məsələdir. Bir dənə məsələdir, bir neçə dənə burada bəndlər var, onları inşallah bir-bir danışacaq. Qeyd edilən məsələlər 233, 238-ci məsələlər bədənin daxilinin özünün pak və necis olması ilə əlaqədardır. Yəni on e, bədənin içi pak olur, yoxsa necis olur ondan danışırdıq. Lakin Əgər pak bir şey bədənin daxilində necis bir şeylə təmasda olarsa, nə olur? Pak şeyin necis olması və ya olmaması ilə bağlı hökmlər belədir. Burada deməli ondan danışacaq ki, hər hansı bir pak bir şey bədənin içərisinə daxil olarsa, indi içərisinə danışacaq. Yuğulan hissələrdir və yaxud da yuğulmayan hissələrdir. Onlarla danışacaq, onların hökmlərini bəyan edəcək. 1. Əgər təmas mədə və bağırsaq kimi yula bilməyən daxili isə hissədə baş verərsə, yəni hər hansı bir paq bir şey daxil olur mədəyə, sonra fərz edək ki, çıxardığınız məsələn o zomb deyirlər, mlorudeldə də, indi əslində o rus russtanddan götürülüb. Həmin onu sallayırlar ki, mədədə baxsınlar, görsünlər nə var. İndi fərz edək ki, orda nəsə necis var. Orda toxumsu çıxarılanda, əgər necisi nəz olmasa, həmin zombun üstündə həmin o paq olacaq. Nə deyir birinci? Əgər o ümmetə məsələn deyir, sonra başdır bəndləri ayırmağa. 1-ci dən sonra A, B, bunlar hamısı 1-cinin altındadır. Deməli, əgər təmas mədə və bağırsaq kimi yola bilməyəndəlik hissədə baş verərsən, necəsizət neciz şeydən pakiyə ötürülmür. Yəni ümumiyyətlə necəsizət keçmir ona. Hətta deyəsə orada keçmir. Yəni deyirsiz ki, niyə görə? Höküm belədir. Və bu hökmdə aşağıdakı hallar arasında heç bir fərq yoxdur. Yəni deyir ki, bu neçə dənə biz burdan sonra zikr edəcəyik. A, B, C, bunlarda heç birində nə olur? Necis keçmir onun. A, pak və necis şeyin hər ikisinin bədən daxilindən olması. İndi bu birinci fərzdə odur ki, pak bir şey, pak və necis şeyin hər ikisinin bədən daxilindən olması. Məsələn, vədinin, vədi nədir? O adətən bövürdən sonra çıxan bir maddədir ə yapışqan fermantları o benzilərlə bilərək ki bu mənidir, lakin bu məni deyil. Adətən bu böldən sonra çıxır və bu həmin o paq hökmündədir. İndi həmin vədir. O orada içəridə o axı böllə ilə toxunur, bir-birinə değirlər bula deyək ki, onlar nə olur? Pak olur, nəcəsətlənmir. Ona görə də deyilir ki, pak və nəcis şey hər ikisi bədənin, hər kəsin bədənin daxilində olması. Məsələn, vəjedinin bədən daxilində idrlarla təmasda olması, yəni onlar bir-birinə toxunur, təmas var. Lakin nə olur? Əgər bu həmin vədi çıxsa, o demək ki, orada içəridə toxunub, o deməkdir ki, nəcis olub. Deyirik ki, yox, nəcis keçmir buna. B. Hər ikisinin bədənə kənardan daxil olması. Məsələn, udulmuş xurma artıq mədəyə gedib çıxıb. Xurma cisə dem, bədənin daxilində içilmiş necəssətli su ilə təmasda olması. Məsələn, fərz elə ki, mən bir dənə necəssətli su içmişəm və yaxud da ki, xurma yemişəm, üstündən həmin necəssətli su içmişəm. Xurmanın içəridə indi fərz elə ki, sonra öskürdüm, neynədimsə çıxdı məndən. Ağzımdan təzədən çıxdı. İndi mən təbiidir ki, bu fərzdidir bunlar məsələlər. İndi sadəcə birdən baş versə, yəni insan bilsin, hökmdədir. Həmin o xurma çəldəyində necistdir, yoxsa yox? Düy ki, necis olmaz? Niyə? Çünki necəsat ona keçmir. Çünki, eee, bədənin daxilində baş verir. Yaxşı. <coughs> C. Birinin bədənin daxilindən, digərin isə xarici unsur olması. Xarici unsur unsur yəni nə deməydi? Hər hansı bir hissə Bundan sonra deyəcək ki, e, daxili unsur. Daxili unsur məsələn o bədəndən sayılan bir şey, onun nəzərdə tutur. 1-ci bədənin daxilindən, digərinin isə, yəni biz demədik burada, bizdə bir dənə pak bir şey var və bizdə bir dənə cəzib bir şey var. Deyil, bu da burada onu demək istirir. Deyir ki, biri e, xaricdandır, biri də daxilindandır. Birincinin bədənin daxilindən, digərinin isə xarici unsur olması, məsələn Yəni misal olaraq inyeksiya usulu ilə bədənə yeridilən dərmanın damarda qanla təmasda olması, məsələn, iynə daxil etmirlər damara. Həmin o paq bir şeylə daxil etmişəm necirsin içində. Necirs diyəndə ki qan, qan da necirsdir bir-birli, lakin bu ki bədənin içində baş verir, bu həmin iynə necirs olmur. Yaxud imalə vasitəsi, başqa bir misal. İmalə vasitəsi bilirik ki O həmin o daxil olunur, xaric çıxan yerdən və bu müəyyən maddələr ya su ya su ilə qarışıq bir dərmanlar insanın nə olur? Kör bağırsağına, yoğun bağırsağına ə, suyu buraxırlar. İndi həmin bu imalə aləti olan o klizmaçı var, onun ki içəri də polonmuşdur. Hətta orada fərz eləyək ki, bu qayıtdan toxunma toxunma baş versə, lakin çıxaranda onun üzərində həmin necis olmasa nə olur? Bak olur. Nə deyir? ya xod imale vasitəsi və ya suyun anus dənliyi ilə necislə təmasda olması necislə burada demək istəyir ki, qaid. Məngə necis hər hansı bir necis yox, qaid. Təbii ki, ola bilər ki, başqa bir necisi olsun. Ad, adətən məqaid olur, ona görə mən qaid deyirəm. Başqa nəzər fərz edəsək, insanda baba ser var, orada içəridə onun da qan var. İndi bir nəsoru salıblar, şam mı salıblar və ya xo darancısı bir imale vasitəsi salıblar çıxaranda həmin necis yoxdur üstündə. Düzdür, mən bilirəm, 100% bilirəm ki, toxunub. Lakin o ki, çıxanda üstündə necisin özü yoxdur, həmin o imalə alətidir. Vaxttaransə bir şəkildə şey hazırlanmışdır ora, o paket olur. Yaxşı. Yaxud imalə vasitələri və ya suyun anustəliyinə necislə təmasda olması beləliklə bu halların hamısında Bədənin daxilində necis şeylə təmasda olan paket, şey, o xaricdən ki, mən pank bir şey almışdım, ora sonra çıxartdım. Bədəndən çıxararkən necəsətlə bulaşmış olmadığı təqdirdə paketdir. Amma bədəndən çıxararkən necislə bulaşmış olan təqdirdə, məsələn, damarama salmışam iynəni çıxardanda üstündə qan yoxdur. Deməli paketdir. Bilirəm qan deyib, 100% bilirəm, lakin onun üstündəki qan yoxdur. Deməli paketdir. Düzdür, orada təmasda olub, o paketdir. O, o imalə vasitələri də həmçinin daxil eləmişəm, çıxardan da bulaşmayıb. Həmin necəssətə hər hansı bir necəssət istirqad olsun, istirqan olsun. Əsas odur ki, içəridə baş verir bu. Ona görə də bu necəssətlənmir həmin baş bir şey. İkinci, əgər təmas ağız və burun boşluğu kimi birinci o ə, o daxil də baş verir ki, o adətən yulmur. Məsələn də vurub deyir ki, mədə və bağırsaq kimi. Amma burada burada yumaq olur. Ağızın boşluğu kimi, qulağın içi kimi, əgər təmas ağız və burun boşluğu kimi yuqula bilən daxili hissədə baş verərsə, burada şeyə burada da 3 hal var. A. Hər ikisi bədənin daxilindən olarsa, hər ikisi bədən daxilindən olarsa nə deməsən, özüm misal verirəm. Məsələn ağız yaxud burun seliyi, ağız suyu və yaxud da ki burun suyu bədən daxilindən gələn qanla təmasda olarsa. Yaxşı? Yaxşı. Bu bu sərəkdə nə olur? Burada da nə olur? Necis olmur. Təbii dir ki mən ağzımdan sonra suyu tüpürsəm, gördüm ki içində qan var. Və əgər tutuki burnumun seriyini götürüb bir dəsmalına çıxartsam, gördüm ki, içində qan var. Təbii idi ki, bu necəsi olar. Amma fərz edək ki, mən bilirəm ki, burnumdakı qan həmin o burun suyu ilə toxunub. O su da mənim dəsmalıma görürəm ki, 1 qramda orada qan yoxdur. Onda nə olur? Pak olur. Yaxşı. B. Pak şey xarici önsur, nəzəsat ilə nəzəsatı şə bədən daxilinə olarsa xarici unsur, yəni xaricdə olan bir şey, bədəndən sayılmayan ola bilər bir şey. Nəinki mən xaricdən salmışam bədəniməsinə. İndi ona görə misallardan görəcəksiniz ki, bu e, bir az fikir, ver fikir vermək lazımdır buna. Məsələn, ağızdakı su nədir? Ağızdakı su nədir? Bədəndən sayılmır. Düzdür bu mən bədənimin içindədir. Düzdür mənim obursu doğma dişlərimin yanındadır. Lakin bu şəri baxımından bədəndən sayılmır. Bu xarici unsur sayılır. Məsələn, ağızdakı su su nədir? Digər dişlərin arasından gələn qanla təmasda olarsa, yaxud barmaq ağız boşluğunda diş ətindən gələn qanla təmasda olarsa, barmağımı salmışam ağzına, o deyib o həmin o qana. Birirəm ki, orada qan var deyib ora. Veyə dişlərin arasında qalan qida qalığıları diş ətindən gələn qanla təmasda olarsa. Misallar aydın oldu da? Mən yeməy yemişəm, amma bilirəm ki, dişlərimin dibindən qan gəlir, həmin o yemək qalıqları toxunub həmin ona. Deməli, bu üç də misal verildi. İndi bunun kökünü deyicəyəm. Bu iki halda A və B bəndləri bədəndən çıxararkən həmin necəsətə məsələn qana bulaşmaması şərti ilə necəsət neciz şeydən pakiyə sirayət eləmir. Sirayət eləmir, yəni, nə üçün neciz eləmir onu? Düzdür, mən bilirəm deyib onu. Əslində həqiqi baxsaq, diqqətlə baxsaq, sirayət elik, lakin biz burada şəri hükmdən danışırıq. Şəri baxımından bu neciz oldu, yoxsa yoxdur ki, yox neciz oldu? Amma niyə? Çünki necəsətin əzəsi onun üstündə yoxdur. Sirayət etmir. Gə Burda sirayet eləyir, var nəcis olur. Burda nə deyir? Pak şey və neciz şey hər ikisi xarici unsur olarsa. Yəni burda artıq hər ikisi pak şeydə, neciz şey xarici unsur olarsa və bədən nə olur? Pak şey və neciz şey hər ikisi xarici unsur olarsa və bədənin daxilində bir-birində, bir-biri ilə təmasda olarlarsa. Necə? Məsələn, süni diş ağızda bədəndən kənar bir necəsatlə nəcis olmuş qida elə təmasda olarsan. Mənim qabağımda yemək var, oranın bir dam düşüb, bir nəcis düşüb, mən də onu götürmüşəm, nə yemişəm, salmışam ağzıma. Düzdür? Nə deyir burada? Hmm. Məsələn, sünnidir, çünki o xaricdən sayılır. Biz dedik, xaricinin sur sayılır. Çünki o təbii diş deyil, mənim doğma dişim deyil. Süni diş ağızda bədəndən kənar bir nəcəsətlə necis olmuş qida ilə təmasda olarsa, bu halda nəcəsət necis şeydən pax şeyə sirayət edir və onu necis edir. Hətta mən onu ağzım, məsələn indi yadıma düşdü ki, ay ay mən axı nəcəsətlənmiş yemək yemişəm. Və bilirəm ki, dodağa toxunubcə o dişa düzdür. İndi mən çıxardıram görürəm ki, O şey fərz elə ki, düzgünə baxıram, görürəm ki, məsələn, yeyməyin qalıqları yoxdur dişdə məsələn. Onda nə olsun, yoxdur, yoxdur. Əsas odur ki, toxunub, toxunub. Deməli, nədir? Sirahat eləyir. Ayəncə aydın oldu. İndi az da olsa deyim bu gün dəyənək ki, növbəti videoda inşallah bu 10-cu paxtacıdan danışarım inşallah. Əlhamdülillah rəbbil aləmin.